Bu mövzuda hər nə qədər çıxışlar olsa da, psixoloqlar danışsa da, valideynlər öz aralarında müzakirə eləsə də, heç bir zaman aktuallığını itirməyən bir mövzudur. Bildiyimiz kimi, müasir dövrdə texnologiyalar həyatımızın bütün sahələrini əhatə edir. Və valideynlər də bir çox zaman sevinirlər ki, uşağım kompüterdən başa çıxır, telefondan çox yaxşı istifadə edə bilir, məndən daha yaxşı başa çıxır kimi ifadələrdən istifadə edirlər. Amma bunların bir çox mənfi təsirləri də var uşaqlara. Çünki ilk öncə internetdən daha çox istifadə edən uşaqlar, əgər məktəblidirsə, artıq internetdən asılılıq yaranır və dərslə keçirə biləcəyi zaman, kitab oxumaqla və yaxud yaşıdlarından real həyatda keçirə biləcəyi zaman artıq internetdə keçirməyə başlayır. Və bu valideynlərlə olan ünsiyyət yerinə, öz yaşıdlarından olacaq ünsiyyət yerinə bu uşaqlar sosial şəbəkədən, internetdən istifadə edirlərsə, onların emosional bacarıqlarının, sosial bacarıqlarının formalaşması artıq ləngiyir. Əgər biz sosial şəbəkə istifadəsindən danışırıqsa, belə bir mənfi təsir göstərir ki, məktəb dövrlü uşaqlar sosial şəbəkələrdən, Facebookdan, Instagramdan istifadə edirsə, onların artıq beynində infantilizm formalaşır. Balaca uşaq kimi onlar daha çox səslə fikir verməyə başladılar, rənglərə fikir verməyə başladılar, nəinki maraqlı bir məqalələr və məlumatlar oxumağa. Daha sonra Facebook və Instagram istifadə edən uşaqlarda belə bir tendensiya formalaşır ki, onlar artıq özlərini həddindən artıq çox sevməyə başlayır. Çünki onların şəxsi hesabları olur internetdə, daha sonra çoxlu dostluqları olur internet üzərindən, dostlar onlara rəy bildirirlər, şəkillərini bəyənirlər və artıq uşaqlar özlərini olduqlarından daha yüksək qiymətləndirirlər və narsisizm formalaşır uşaqlarda. Daha mənfi bir məqamlardan biri odur ki, uşaqlar internetdən özlərinə dostluqlar tapırlar, sosial şəbəkədə insanlarla ünsiyyətə girirlər və bu zaman real həyatda olan kommunikativ bacarıqlarını itirirlər. Çünki onlar üçün çox asan olur Facebookdan və yaxud Instagramdan özlərinə dostluq tapmaq. Sonra əsas mənfi təsirlərdən biri isə odur ki, uşaqlarımızın Facebookdan və yaxud digər sosial şəbəkələrdən hansı videolara baxmayacaqlarını biz bilmirik. Və bir çox videolar uşaqlar üçün çox təsir göstərir və bu onların psixikası üçün bir travmatik videolar ola bilər, hansının ki təsiri çox uzun bir zaman uşaqların üzərində olur. Məsələn, bir çox araşdırmalar nəticəsində aşkar olunub ki, yeniyetməlik dövründə suicida meyillik yaradan videolar məhz sosial şəbəkə sayəsində yayılır. Uşaqlar nə qədər sıx-sıx ki, Facebookdan və digər sosial şəbəkələrdən istifadə elədikləri zaman onlar daha çox bundan asılı olurlar və düşünürlər ki, artıq bir saat mən sosial şəbəkəyə girməmişəmsə, hər hansı bir məlumatı itirə bilərəm. Və bunlarda həyəcan təşviş yaradır. Telefon yanlarında olmadığı zaman narahat olurlar ki, ay birdən yeni nəsə bir şey olar və mənim xəbərim olmaz. Uşaqlar sosial şəbəkədə digər uşaqların həyatlarını gördükləri zaman, şəkillərini gördükləri zaman, getdikləri məkanları gördükləri zaman artıq özlərini daha aşağı qiymətləndirməyə başlayırlar və öz həyatlarından narazı olmağa başlayırlar. Və bu da onların valideynləri arasında bir problem yarada bilər ki, niyə məhz o uşaq o şəraitdə yaşaya bilir, mən yaşamıram bu şəraitdə. Sosial şəbəkələrin mənfi olduğu kimi müsbət də bir tərəfləri var. Müsbət tərəflərindən biri isə odur ki, uşaqlar sosial şəbəkə sayəsində özünə çoxlu dostluqlar tapırlar və başqa-başqa ölkələrdən dost tapa bilərlər, hansı ki, real həyatda ünsiyyət qura bilməyəcəkləri insandır. Daha sonra sosial şəbəkədən istifadə edən uşaqlar araşdırma göstərir ki, daha çox bir-birlərinə bağlı olurlar, bir-birlərinə daha çox köməklik göstərməyi xoşlayırlar və buna meyilli olurlar. Sonra Facebook sayəsində və digər saytlar sayəsində uşaqlar bir-birlərinin ad günlərini daha yaxşı yadında saxlayırlar və yaxud da həyatlarının hər hansı bir məqamı paylaşdığı zaman ona fikir bildirə bilirlər, onun yanında olduğunu bildirə bilirlər. Daha sonra valideynlərimiz üçün maraqlı bir məqam odur ki, əgər uşağınız dərsdən gəlirsə və yaxud hansısa bir yeni məlumat öyrənirsə məktəbdə, siz sosial şəbəkələrdən, internetdən istifadə edə bilərsiniz. Məsələn, YouTube-dan öyrəndiyi bir bilgi ilə bağlı siz məlumatlar tapa bilərsiniz və artıq uşağın bu sahədə biliklərini artıra bilərsiniz, daha geniş eləyə bilərsiniz. Beləliklə, biz valideynlərimizə bir sıra tövsiyələr vermək istəyərdik. Çünki qeyd elədiyim kimi, sosial şəbəkələrin mənfi olduğu kimi müsbət tərəfləri də var və biz övladlarımızı düzgün yönləndirməliyik ki, o internetdən düzgün şəkildə istifadə eləsin.
Daha sonra siz çalışmalısınız ki, uşağınızın kompüterini, monitorunu elə yerləşdirəsiniz ki, onun nəyi izlədiyini biləsiniz. Daha sonra çalışasınız uşaqların hansı sayta girdiyini nəzarət eləyəsiniz. Daha sonra, əgər sizin uşağınız sosial şəbəkədə fəal iştirak eləyirsə, siz özünüzə bir şəxsi hesab aça bilərsiniz və o hesabdan övladınızı izləyə bilərsiniz. Və kimlərlə dostluq elədiyini, kimlərlə ünsiyyətdə olduğunu nəzarət eləyə bilərsiniz.